Ziyillər nədir və onların yaranma səbəbləri nələrdir? Təşəkkür edirəm. Ziyil də əslində dəri törəməsi sayılır. O da xoş xəstəli dəri törəməsi sayılır. Lakin bu bir virus infeksiyaları deməli, mikroorqanizmlər tərəfindən törədilir. Ət xallarında belə bir şey yoxdur. Ət xalları tamamilə non-infeksiyoz bir dəri törəməsidir. Amma ziyillər isə viruslar tərəfindən, yəni human papilloma virusları adlanan bir HPV virusları tərəfindən törədilir. Və ziyillər müxtəlif formada klinik variantları vardır. Çünki HPV viruslarının çoxlu növləri, ştamları olduğu üçün və hər birinin də özünə məxsus törətdiyi ziyil formaları vardır. Onlardan bəziləri hətta ət xallarına bənzər formada filiform deyilən ziyillər vardır. Amma məsələn, slaydlarda görə bilərik. Məsələn, ziyillər daha çox əl ovuçlarında, barmaqlarda, dırnaq ətrafında və yaxud ayaq altında çıxır və bunlar ilk baxışdan hətta döyənəklərlə belə qarışa bilir. Mazol və yaxud döyənəklərlə qarışa bilir və bəzən uzun-uzadı səhv müalicələr ala bilirlər. Ona görə döyənəklə ziyili mütləq mütəxəssis tərəfindən mütləq ayırt edilməlidir və onların təxminən müalicələr bir-birinə bənzəsə belə yenə də fərqlilikləri vardır. Biri infeksiyozdur, digəri non-infeksiyozdur. Ziyillər başqasına keçə bilər və s. Amma döyənəklər tamamilə başqa lokal bir hadisədir. Eyni zamanda dediyimiz kimi ovuçların içərisində ola bilər, ovuçların içərisində barmaq ətrafında ola bilər. Eyni zamanda dırnaqların ətrafında yarana bilər ziyillər və dırnaq ətrafında olan ziyillər daha diqqətə layiqdir. Onlar vaxtında müalicə olunmalıdır. Çünki uzun müddət müalicə olunmadan və yaxud yanlış müalicə olunarsa, uzun müddət içərisində, illər içərisində dəri xərçənginə çevrilə bilər. Yəni, Bowen deyilən bir vəziyyət vardır, Bowen xəstəliyi. Bu, birbaşa dəri xərçənginə namizəd bir lezyonlardır. Ona görə də əlin digər sahələrində təhlükəsiz olsa, dırnaq ətrafında xüsusi diqqətli olmaq lazımdır. Pasiyentlər zamanında müraciət etməlidir və vaxtında o müalicə olunmalıdır. Eyni zamanda baş barmaqda gördüyümüz kimi qrup halında ziyilləri görürük və bunların ən effektli müalicə metodu krioterapiyadır. İləriki dəqiqələrdə daha ətraflı danışa bilərik. Və yaxud saqqal bölgəsində gördüyünüz kimi çox küçük ölçülü və ət xallarına bənzər formada bir ziyillər meydana çıxır ki, bunlar burada diqqət edilməsi bir fakt odur ki, yəni təraş zamanı, yəni təraş özü bu ziyillərin artmasına səbəb olur. Saqqal bölgəsində əgər ziyillər varsa, mümkün qədər ya maşınlardan və yaxud tük tökücü xüsusi kremlərdən istifadə etmək lazımdır ki, ta ki sağalana qədər. Yəni, ümumiyyətlə ziyilin belə bir xüsusiyyəti vardır ki, travma, yəni hər hansı bir travma onun artmasına, çoxalmasına səbəb olur. Həcm olaraq mı böyür, yoxsa əlavələr? Həm həcm olaraq, həm də yenisi, tamam sağlam dərdən yeni törəmələr əmələ gəlir. O zaman toxunmaq olmaz? Toxunmaq olmaz, türkəçarə metodlardan və yaxud saplardan və digər metodlardan istifadə etmək olmaz. Yaxşı olar ki, birbaşa mütəxəssisə dermatovenerologlara müraciət olunsun və krioterapiya və digər metodlardan istifadə olunsun. Yəni ki, sonraki mərhələdə yayılmasın. Eyni zamanda, məsələn, bu başqa bir formadır. Az öncəki ziyillərlə bu ziyil tamamilə ilk baxışdan fərqli görsənir. Yəni, ilk baxışdan bu günəş ləkələrinə bənzir görsəndiyi kimi, bu xəstə də uzun illər bu ləkələri günəş ləkəsi zənn etmişdir. Yəni, haradasa orta yaşlı bir xanımdır bu. Amma bu lezyonlar haradasa gənclik yaşından meydana çıxmaya başlamışdı və günəş ləkəsi olduğunu zənn edərək həkimə müraciət etməmişdi və bu halda, yəni böyük ölçülü, belə gördüyünüz kimi qəhvə rəngli ləkələrə çevrilmişdir və günlərin bir günü bu pasiyent öz uşağında, alnında ziyil var deyə müraciət etdi bizə və ilkin müayinədən sonra məlum oldu ki, bu ziyillə anasından keçib uşağa. Gördünüz mü, yəni ziyillər müxtəlif formada ola bilər, hətta günəş ləkələrinə bənzər formada ola bilir və xəstələr bunu günəş ləkəsi zənn edərək həkimə müraciət etməyə bilir və uşaqlarına keçə bilir. O yüzden valideynlərə söyləmək istəyirəm ki, yəni dəridə çıxan hər hangi bir səpki, törəmə, lezyon bəlkə simptomu olmaya bilər, amma onun ən azı infeksiyoz olduğunu bilmək üçün, yəni infeksiyozmu, non-infeksiyozmu, uşaqlara keçə bilərmi, ailənin digər üzvlərinə keçə bilərmi deyə ən az özünə sual verməlidir və vaxtında bir mütəxəssisə müraciət etməlidir. Məsələn, bu xəstədə
uzun illər bu deməli səpkilərlə yaşamışdı, bu törəmələrlə. Amma ziyil olduğunu sonradan, yəni uşağına keçəndən sonra məlum olmuş. Təbii ki, uşağı müalicə etmədən öncə təbii ana müalicə olunmalı və bu xəstəni müalicə etdikdən sonra eyni zamanda öz uşağında da o ziyillər aradan qaldırılmışdı və bu xəstədə görürsəndiyi kimi ziyil günəş ləkəsinə belə bənzəyə bilər. Aydındır.